Var mı suya da sağ olun? Ben anlayacağım mı gerçekten? 14 yaşından bu şansı tanıyorum. Buyurun. Ben size Cahit Hakim Beyat demiştim. 26 Dekabrı 2016 yıl. Ben evden sahanda izleyenliyim. Ve berbere geçtim. Berbere demeli Cefer Vendam. Cefer Vendam. Vendam küsusu. Oradan dəllətdən çıxanda mən gördüm ki, bir papaqlı şəxs buna ilk kimi deyib ki, daha hürbun üstünə. Mənim üstünə gəldi, çiyin vurdu, əlindən tutdu. Mən başa düşdüm ki, bu adam tanıdır mı? Yəni, hətta mən sözüm oldu ki, mənə tuta da bilərsiniz, mən belə deyək də, həbsanədə zorlaya bilərsiniz. Mən belə deyək də, lüt sorundurub küsələrə ata bilərsiniz. Amma İşinizi profesyonel belə eləyəmsiniz. Çünki bu şəxsin sifəti bütün kameralarda, indi ona da müraciət etmişəm, o Cəfər Pəndam küçəsində bütün kameralarda sənin sifətini düşür. Sən orada da mənə sualın var. 26 dekabr, 15.50-də. Orada mərcələndə bizdən gördüm, papalı şəxs deyir ki, burda, yəni mehmandır. O gəldi, mərcəyi burda, əlindən tutardı, o mənə əlindən tutdu. Mən bildim ki, təxribatdır. Çıxdım və qaçdım. Bəyanat yazdım, müraciət yazdım. Ki məni təxribat edirlər və daxil işlər nazirindən müraciət yazdırdım ki, mənim həyatımə təhlükə vardı, mənim təhlükəsini təyin edirlər. Bu şəxsi mənə 26 dekabr 2016-cı ildə gördüm və ondan sonra bir müddət keçir, mənə polis idarəsində mənim dostlarım bildirirlər ki, bu şəxsi sənə üzərində polis işçiləri göndərmişdi təxribat eləmək üçün. Sadəcə plan alınmadı, çünki mən qaçdım. Dünən də bu şəxsi mən görmədim, orada yox idi, orada da 1000 dənə kamera var. Infinity Club nədir o bilmirəm, o Infinity Club'un yanında deyildi. Şalmanın kəsməsi yoldaydı. Sənin evinin adı kurslanı necə oldu? Yəni, sən başa düşdüyü, sən indi evə 10 maçı rəparmaq üçün məcbursan da ki, hər yola əl atasın. Mənə sadə neyfim gəlir ki, bizim təhlükəsizliyini təmin edən polis işçiləri çox saxta bir şov vurublar mənə qarşı. Mən düşünürəm ki, əgər mən bu hökumətlə, bu belə deyək də, məmurlarla kişi kimi mübarizə apararamsa, ən azı mənə o nifrət edən polis işçiləri və ya kimlərsə, hansı ki bu tapışırığı deyiblər ki, mənə belə şərləsinlər. Mən düşünürəm ki, mən kişi kimi mübarizə aparmalıdır. Əgər mən kişi kimi işimi görürəmsə, ondansa mənə zəng gələsinlər, desinlər ki, Meyhan, biz səni tutmaq istəyirik, gəl bəriyə və salam. Yəni, mən təslim olaram, orada nə lazımdırsa bütün sənətləri imzalı ataram. Amma mən biləcəm ki, mənə zəng gəlib deyiblər ki, Meyhan, heç nədən gəlir. Amma belə saxta şov, saxta insanları mənə qarışıb, çıxartmaq, dava, mən dava yirmək, bütün dostlarım, valideynlərini tanıyıb. 26 ildə mən heç bir dəfələr davalı olmamışam. Bundan sonra olan da deyirəm. Sadəcə mənim ən ilgi narahat edən məsələ mənim səhhətimdir. Bunlar niyə gəlirdiklər, siz niyə bu işin üstünə getdiniz? Siz kim? Siz. Müstəntik. Sahib yaxşıdır. Niyə mənə qarşı? Üzər qanları gətirib, mən çox təsirlərəm, gözlərəm. Mən sənə üstüdə özlərinə alıyorum ki? Bəli, bəli. Mən təsirlərəm, mən təsirlərəm ki, mən, belə deyək də, mən polislərə çox etibar verəmirdim. Amma bundan sonra görünür olaraq etibar verəmirdim. Çünki mən əgər bu gün mənə belə polis, mən, belə deyək də, həyatımın təhlükəsini təmin edirsə, olmazsa təmin eləməsə yaxşı. Meymandan soruşdum mu? Sən saxlanılan yerdə kameralar var ya? O mərkəz küçədir, %100 orada kameralar var. Mən hətta %100 əminəmsin, 26 dekabr. Məhlədə, çiyin quranda da bu kameralar düşür. Və hətta onu gördüm ki, dünən mən yerdə o zamanda mənə başıma torba keçirəndə mən o polisi tanıdım və o polis heç bir mülkçəyindədir. O polis məni evdən aparanda mən onu bir dəfə mitingdə görmüşdüm və mitingdə şəkilini çəkmişdim. Mənim telefonumda onun şəkili var. Axtarsanız o şəkili tapa bilərsiniz. Əməliyyatın rəhbəri oldu. Orada
heç bir post-patrol xidməti yox idi. Orada cip idi, 7 nəfər mülkiyyətli şəxsə idi. Onun 3-ü, ya 2-si, 3-ü Bakı polis idarəsindən idi. Hansı ki, məni oktyabr ayında çağırıb demişdilər ki, birinci dəfə sənə şifahi deyirik, ikinci dəfə bundan pis olacaq. Və hətta onu da hatırlayıram ki, aşağıda cənab Mayor mənə dedi ki, bax görürsən necə olur, biz nələr edə bilərik. Ya o söz deyə adıma düşdü. Mən başa düşdüm ki, bunlar ki, saxta işi qurublar. Yəni... Mən çıxış edim də. Bundan bağlı deyə bilərsiniz. Al sahibləri ifadə verdi ki, gələn kimi bastınız, maşına apardınız. Nəyə tabirsizlik göstərir? Bir qanun göstərisi burada izah edin, görün nə edəcək? Mən vətəndaşlara sakitçiliyə dəvət elədim, nizam insana dəvət elədim, istimai yerdə sözləyib ona dəvət elədim. Sakitçilərin vətəndaşlar isə hər ikisi, mənim qanun tələbini bozaraq əlbə olardılar. Sizə əlbə olardılar? Bəli, bəli, efir vasitəsilə nariyyət sağlığım yaxınlığında olar. Onların köməkliyi ilə iki nəfər mənim maşınıma, digər iki nəfər isə köməyə gələn maşına yerləşib rayon polis idarəsinin növbət hissəsinə gətirdilər. Sizin hansına həyəncəl əlbə olardılar? Bəli. Hansına həyəncəl? Bu jəlik axşam vaxtı idi, dəqiq deyə bilmərəm mən. Pardon, görməsən də bədənində görsəyirsən ha? Bəli. Bədənində gör bilmirsiniz hansına həyəncəl? Qonunuzda sinənə şeydir. Sizə hücum elədilər. Mübarisə edirlər, ayırmaq istəyirlər. Təbii ki, insan əsəbli eləməlidir. Aydın, nə sual var, Hüseyin? Bundan bağlı nə deyə bilərsən? İfadəsindən bağlı. Düz deyir, yalan deyir, necə olur? Hər şey deyir. Mən burada bir əxlaq qoyuram. Niyə qoyuram? Bu insanların dostumudur. Hansı ki, bayaqdır. Bir dənə dönəm almışlar, mən burada böldüm ki. Bunu adam bildir. Bu hədə... Dostumun onu yeşər ki, fayda deyir. Bu məhəl, mənə tahir. Bu mənə yaxlaşdı ki, bayaq maşında deyir, məhəl. Halda izləyirsən, üzrün az kimi. Amma bizdə başa düşür ki, bir silahda görə biz məcburluq hər şey qoruq imza. Mən ona görə ağlayıram, közümə görə ağlamam. Bir olan 500 manı görə. Təbrə olmaq. Vicdanımı satırım. Başqan olur, cəzat edir. Mən bir dənə dönəmi almışdım. Mən bununla öldüm ki, ölkən ölkümüz yeyimim. Amma mən deyirəm, siz bunlar deyirəm, mən deyirəm, uzaq, uzaq. Bəs, taqiyyəti ində yaran. Yanında biz 3 saat maşında çıxdı, dağılmışdı, o deyirəm, o heç bilmirdi ki, mən ya bura gətirin, o deyirdi ki, yaman, nə olur, nə başlayırıq. Hətə biz söhbətimiz ora gəlb çatdı ki, toğundan çıxdı, ay, nə bilim, qovum. Yəni, mən deməyim odur ki, bu heç bir bura gələndi, mən bunu dağılmırım, yəni biz tanış olmuşuq. Amma bu heç bilməz, mən heç bilməmişdim ki, bu yəni boyun mənə burada üzmə duracaq. Amma bəyək o sözləri mərdəsiz, o bəyək ki, söhbətdə mənə deyildi ki, biz normal başa düşdük, biz kəsib alalım, biz sahib alalım, bir smart alırız. Amma mənim ağımda gəlməzdi ki, mənim yanımda oturan kəlb yalancı ifadə verəcək burada. Sən dünən orada yox uydun, orada işim yox uydun, sənə işim çağırmayıb. Mən sənin yerində olsaydı, mənə rəis desəydi ki, get ikimizdə özünə dur, mən də rəis çıxandı işte, vəsiyyəndə zorlardan. Amma mən həyatımı sonra ki, ilərdim ki, mən kişilik eləmişəm. Mən heç özünə durmamışam. Mən məzbur deyilsən bu bana özünə durmamışam. Sən ilər olsan, o olamışsan, kameralara düşməmişsən. Sənə gəl məcbur edilirsə, denən ki, mihman, mənə məcbur edirlər ki, sənin üzrə durmamış. Bir dəfəli gəlməyəm ki, ona ağrıyacaq. 500 manat pula görə bunu eləmə. Sən sabah biz rastlaşacaq, sabah sən mənim üzümə çıxamayacaqsan. Sən hətta indi üzümə baxanmışsan mənim, çünki utanırsan. Çünki sən bilirsən ki, sən bu gün həyatının ən böyük səhvini elədin. Sən bunu bir dərk eləyirsən. Sən bunu dərk eləyirsən. Və indiki gördüyüm adam maşında oturduğu ki, tam təhlükəli adamı aldı. Bizim vəsadətli gəldik, mehman Şeynovun ekspertizasını keçirmək, çağırmış şəxsin bədən və sələflərinin bağlı. Bir də imzasının
İzlatı ile bağlı məhkəmə xərcləməsi var üçün oturacaq. Hər anında. Mən hüsnü vəziyyətdə idim, mənim əlimi götürürlər. Yəni, mən bilə-bilə harası imza atmamışım, mənim əlimi istifadə edirəm. Məsələn, o onun qoldu ölçü. Hüsnüz adamın əlimi tutsaq, meydin əlimi tutsaq. Sərbəst imzanla o fərqlənəcəkdir, hörmətlidir. Fərqlənəcəkdir.